Türkiyənin Marmaris vilayətinin bələdiyyəsinin göstərişi ilə ərazidə yaşayan sakinlər təxliyə edilib. Bu barədə APA-nın hadisə yerinə ezam olunmuş müxbiri məlumat verib. Hava şəraitinə baxmayaraq hadisə baş verən ərazilərin bir hissəsində yanğın lokallaşdırılıb. Yanğının söndürülməsində Türkiyə və Azərbaycandan gedən yanğın söndürənlər birgə iştirak edir. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin tapşırığına uyğun olaraq meşə yanğınlarının söndürülməsi və daha geniş miqyas almasına imkan verilməməsi məqsədilə ötən gün Fövqəladə Hallar Nazirliyinin 100 nəfər əməkdaşı Türkiyəyə yollanıb.